Bildiyiniz kimi bir aydan bir qədər artıq müddətdir ki, Azərbaycan ordusu öz ərazilərini işğalçı rejimdən təmizləyir. Bu prosesi necə dəyərləndirirsiniz və sizin fikrinizcə müharibə indi hansı mərhələdədir? Təşəkkür edirəm və mən Azərbaycan müzəffər ordusuna uğurlar arzulayıram. Deyilənə görə də bizim yəni 27-sindən bu günə 41 gündür də müharibənin 41-ci günüdür. Və müharibə uğurla davam etməkdədir. Antiterror əməliyyatı çox ciddiliklə davam edir. Düşmənlər yerində oturdulur. Torpaqlarımız işğaldan azad edilir. Rayonlarımız, kəndlərimiz, qəsəbələrimiz, şəhərlərimiz azad olunmaqdadır. Artıq müharibə torpaqların işğaldan azad olunması istiqamətində sona çatmaq üzrədir. Amma bu son biraz, belə deyək ki, bir xeyli yubanır. Nə üçün? Ona görə ki, müharibənin uğurla başa çatdırılmasına, torpaqlarımızın işğaldan azad olunmasına mane olan dövlətlər, əleyhinə olan dövlətlər var və bu dövlətlər də hayların, ermənilərin arxasında duranlardır, ona havadarlıq eləyənlərdir. Dünya birliyi də, beynəlxalq təşkilatlar da, hətta BMT-nin özü də qəbul elədiyi, illərlə yerinə yetirilməyən qətnamələrin, Təhlükəsizlik Şurasının qətnamələrinin yerinə yetirilməsinə sanki, belə deyək ki, bir az mane olmaqdadılar. Və müharibənin uzanmasının da səbəbi, əsas səbəbi budur. Ermənilər, erməni ordusu, işğalçı erməni ordusu, qan içən, anti-insani hərəkət eləyən və Azərbaycana düşmən münasibət bəsləyən ordu ağıllı olsaydı, ağıllı rəhbərləri olsaydı, çoxdan bu torpaqlardan çıxardılar. Yəni, həm qətnamələri əsas gətirərək, həm də uduzluqlarını bilərək. Bunlar özləri öz başına deyirlər deyə, havadarlarına daha çox güvənirlər və onların havadarları bu məsələni istəmirlər deyə, ona görə də müharibə uzanmaqdadır. Müharibənin indiki mərhələsi artıq müharibənin, demək olar ki, yekunlaşma mərhələsidir və yekunlaşmadadır. Ona görə ki, əksər rayonlar işğaldan azad olunub, keçilməz. Yəni, bu dağ şəraiti filan bunlar da nəzərə alınsa, yəni bizim ağır döyüşlər gediləsi yerlərimiz də qarşıdadır. Amma Azərbaycan ordusunun da nəzarəti demək olar ki, əvvəlkindən qat-qat güclüdür. İndi Şuşanın, Xankəndinin, Laçının və Kəlbəcərinin işğaldan azad olunmasını gözləyirik və inşallah da bu yaxın zamanlarda bu da baş verəcək. Mirmat bəy, siz də toxundunuz... Və üzr istəyirəm və Ağdamın. Mirmat bəy, siz də toxundunuz bu məsələyə və qeyd edək ki, bu reallıqdır. Müharibə başlayandan beynəlxalq təşkilatların Azərbaycana qarşı bir qərəzini, bir qeyri-obyektivliyini müşahidə edirik. Eyni zamanda da Azərbaycan qonşu dövlətlərindən Rusiya, İranın bir qədər mövqeyi Azərbaycan vətəndaşları qıcıq oyatdı. Bunlar nəyin nəticəsidir? Əslində, bu məsələni Azərbaycan cəmiyyəti bütövlükdə siyasiləşmədiyinə görə və tarixi bilgilərin hamı tərəfindən eyni olmadığına görə bütün ailələr bütövlükdə bu müharibədən son 30 ildə əziyyət çəkməsinə baxmayaraq siyasətin düzgün yürüdülmədiyinə görə Rusiyanın və İranı tanımır. Bu tarixi bir faktlar var, nə qədər müddət var. Çar Rusiyası, Sovet Rusiyası, Azərbaycana münasibəti necə olubdur? İranın, yəni indiki müasir İranın Azərbaycana münasibəti əvvəldən necə olubdur? Azərbaycan torpaqları işğal olunanda, Azərbaycan parçalananda bu dövlətlərin bugünkü varislərinin münasibəti necə olub? Bütün bunlara görədir. Onun üçün də orada qeyri-adi bir şey yoxdur. Əslində biz İranın və Rusiyanın Azərbaycana münasibətinə görə təşəkkür eləməliyik ki, onlar bu düşmən münasibətini saxladığına görə Azərbaycan insanının gözünü açdı. Nəinki təəccüblənməlidir, nəinki narahat olmalıdır, nəinki bundan başqa cür. Əslində, bizə özlərinin bir daha kim olduğunu göstərdiklərinə görə bizim də insanımızın gözü açıldı, bildi ki, kim kimdir, dost kimdir, qonşu kimdir. Qonşunun dost münasibəti var, yoxsa düşmən münasibəti var. Və bu məsələ bir mənalı şəkildə belə oldu. 366-cı alay kimin idi? Xocalıda törədilən bu soyqırımı kim eləyirdi? Ermənilərin əli ilə edilirdi, amma arxasında kim dururdu? Bütün bunların hamısı göz önündədir. Yaxud 30 ildir bu işğal altında olan torpaqlara görə İran niyə susurdu? İndi tamam başqa cür münasibət bəsləyir. Azərbaycan ordusu elə bir şücaət göstərir ki, elə bir qəhrəmanlıq göstərir ki, torpaqlarını işğaldan azad etdikcən lallar belə dil açırlar. Hamı danışmağa başlayır, hamı konkret olaraq mövqeyini ortaya qoymağa məcbur olur. Qonşu da, düşmən də, dost da. Mirmad bəy, Dağlıq Qarabağ ətrafında və işğal edilmiş digər ərazilərdə
sülh hansı hallarda ola bilər və nəzərə alsaq ki, ortada Naftalan, Gəncə, Bərdə, Tərtər terrorlar da var. Hansı hallarda sülh ola bilər? Bütün işğalçı ordu torpaqdan təmizlənəndən sonra axırıncı terrorçu sıradan çıxarılana qədər, məhv edilənə qədər heç bir danışıqdan, sülhdən söhbət gedə bilməz. Azərbaycan ərazisi, dövlət ərazisi bərpa olunandan sonra, dövlət sərhədi bərpa olunandan sonra Azərbaycanın, bugünkü Azərbaycanın, yəni 1992-ci ildə BMT tərəfindən qəbul olunan sərhədləri təsbit olunandan sonra və sərhədləri sərhəddə qədər bütün işğaldan azad olunandan sonra torpaqlarımız və işğalçılar tamamilə dəf ediləndən sonra sülhdən danışmaq olar. Amma sülhdən danışanda da mütləq və mütləq biz bir neçə məsələni unutmamalıyıq. Bizim bu danışıqlarda iştirak edən adamlarımız Azərbaycanın çağdaş tarixini unutmamalıdırlar. Ermənilərin Azərbaycana qarşı törətdiklərini unutmamalıdırlar. Təkcə siz dediklərinizi yox, xatırlatdıqlarınızı yox, yəni son günlər baş verənləri yox. Xocalı soyqırımını unutmamalıdırlar və o cümlədən də 1991-ci il 18 oktyabrda qəbul olunan müstəqilliyi haqqında konstitusiya aktı və 1992-ci ildə 95-ci ildə 12 noyabrda qəbul olunan Azərbaycan konstitusiyası Azərbaycan Xalq Cumhuriyyətinin varisidir Azərbaycan Respublikası belə deyir və Azərbaycanda onda biz atributlarını qəbul elədiyimiz, gerbini, himnini, bayrağını qəbul elədiyimiz Azərbaycan Xalq Cumhuriyyətinin həm də ərazisini mütləq və mütləq bərpa eləməliyik. Bu bərpa elədiyimiz atributlarla yanaşı Azərbaycan Xalq Cumhuriyyətinin 114 min kvadrat kilometrli ərazisi də bərpa olunmalıdır. O Zəngəzur da bütövlükdə bərpa olunmalıdır. Bu da danışıq masasında, sülh danışıqlarında mütləq masaya oturulmalıdır. 9000 kvadrat kilometrdən yaradılan Ermənistan Sovet Sosialist Respublikası artıq Sovet hökuməti gələndən sonra, Sovetlər Birliyi dağılandan sonra 29 min kvadrat kilometrindən ayrılır. O 20 min kvadrat kilometrində davası döyülməlidir danışıqlarda ki, hər kəs yerinə otursun, hər kəs öz yerini bilsin. Elə növbəti suallar bundan ibarətdir ki, Mahmud Bəy, bugün Azərbaycan cəmiyyətində belə bir tələb də var ki, Dağlıq Qarabağ və işğal edilmiş digər ərazilər işğaldan azad olunandan sonra Azərbaycan hökuməti Zəngəzur, İravan, Dərələyəz və digər ərazilərin taliyini həll etməlidir. Nə dərəcədə realdır? Doğrudur və nə dərəcədə realdır? Bu bizim doğal haqqımızdır və bunu etməliyik. Nə üçün etməliyik? Dünya bu 30 il deməli, bunu işğalda saxlayır torpaqları, unudur və bu günlərdə özü üçün tarix uydurur. Həm unudur, həm də tarix uydurur. Tarix uydurur özü üçün ki, güya ki, Şuşa bunlarındır. Tarix uydurur ki, Dağlıq Qarabağ bunlarındır. Belə bir şey yoxdur axı. Qarabağ xanlığı var 1747-ci il. Qarabağ general qubernatorluğu var 1919-cu il. Dağlıq Qarabağ Muxtar Vilayəti var 1923-cü il. Dağlıq Qarabağ Muxtar Vilayətinin ləğv olunması var 26 noyabr 1991-ci il Azərbaycan Respublikası Ali Sovetinin qərarı var. Bütün bunların hamısı tarixdir. Bunlar üçün bunu deyək. Və o cümlədən də bura gələn, hətta eşyəyinin, ermənisinin və itinin siyahısı bilinən ermənilərin məskunlaşması var. Bütün bunların hamısı tarixdir. Bunlar mütləq və mütləq masada müzakirə olunması məsələlərdir. O cümlədən də bu məsələlərlə bağlı bugünkü iddialar var, deyilənlər var. Bu arxaindilər, onlara işğal altında torpağı saxlayıblar bütün bunlara. Biz də bu məsələləri masaya qoymalıyıq və dediyiniz kimi də mən o 9 min və 29 mini ona görə deyirdim. Ad çəkmədən Dərələyəzi, Zəngəzuru, deyək ki, İravanı və s. bunu çəkmədən deyirdim. Və bunlar hamısı tarixdir deyə, bu tarixi ədalət bərpa olunmalıdır. Erməni adam olmadığına görə bərpa olunmalıdır. Erməni soyqırımlar törətdiyinə görə bərpa olunmalıdır. Erməni ilə dinc yanaşı yaşamaq mümkün olmadığına görə bərpa olunmalıdır. Bütün bunların hamısı tarix öz qiymətini verməlidir. Yəni, deyək ki, erməninin arxasında filan dövlət durur, sən demə buna, bu dövlətə söz demək olmaz, filan kəs durur, söz demək olmaz və s. demək olmaz. Onda, əgər belə məsələlər olacaqsa, qoy Krasnodarda, Kaliforniyada, Parisdə ermənilərlə bağlı məsələlər qəbul eləsin bu dövlətlər də və o ermənilərə də bu və ya digər imtiyazlar tanısınlar, üstünlük tanısınlar, nə bilim, hansısa bir status versinlər və s. bunlar olsun. Bunlar bizim diplomatiyamızın uğurları hesab olunacaq inşallah bunlar ortalığa gələndə və masaya qoyulanda və həm də bunlar Azərbaycan ordusunun qələbəsinin nəticəsində olacaq və mütləq və mütləq olacaq. Dağlıq Qarabağ və işğal edilmiş digər ərazilərdə antiterror əməliyyatları başlayandan Azərbaycana Türkiyə, İsrail, Pakistan,
və adını çəkmədiyimiz digər ölkələr tərəfindən çox böyük mənəvi yardımlar olundu. Lakin bu mənəvi yardımlar bugün Ermənistan hökuməti tərəfindən belə bir təbliğat kimi aparılır ki, Dağlıq Qarabağda və digər ərazilərdə Türkiyədən, Pakistandan və məsəl üçün Suriyadan muzdurlar döyüşür. Yəni, bu nə dərəcədə realdır və Azərbaycan müxalifəti buna inanır mı? Bu, dünyanı aldatmaqla məşğuldurlar. Düşmən öz düşmənçiliyini davam elətdirir. Özünün hətta əskərini belə, öz əskərini belə təhqir elətdirir. Azərbaycan mundirini geyindirir, Azərbaycan hərbi formasını geyindirir və bunları eləyir. O cümlədən də özünün dəvət elədiyi, gətirdiyi və gizlətmədiyi, bəzi hallarda gizlətməyiblər. Bunu, məsələn, İranın xüsusi xidmət orqanları da təsdiq eləyir, Rusiyanın xüsusi xidmət orqanları təsdiq eləyir, Amerikanın xüsusi xidmət orqanları və Avropanın bir sıra dövlətlərinin xüsusi xidmət orqanları təsdiq edir ki, bəli, Qarabağda muzlular var, Suriyadan gətirilənlər var və onları ermənilər gətirirlər, onları ermənilər maliyyələşdirirlər və ermənilərin xaricdə olan milyonçuları maliyyələşdirirlər. Bunlar faktdır. Amma bunu elə deməlidirlər ki, oğru elə bağırdı, doğrunun bağrı yarıldı da, belə olmalı, belə deməlidirlər. Musiqimizə, deyək ki, mənimsəmə var musiqimizdə, torpaqlarımızı mənimsəmə var, işğal etmək var. Nə biləm, bütün sahələrdə də, hər sahədə kulinariyamıza, mətbəximizə müdaxilələr var ermənilərin. O cümlədən də öz gördükləri işləri də bizim adımıza yazırlar. Amma sübut eləyə bilirlərmi? Yox. Bütün bunların hamısını ona görə sübut eləyə bilməzlər ki, o elə bir şey Azərbaycan tərəfindən yoxdur və buna da ehtiyac da yoxdur. Ali Baş Komandan bundan bağlı dəfələrlə açıqlamalar verib. O açıqlamalarında da xüsusi olaraq deyib və bunu ərçilə də deyib də, yəni inanaraq da deyib. Biz də hesab edirik ki, bu məsələlər yoxdur və bu erməni faşizminin özünün törətdiklərini örtbastır eləməkdən ötürü və artıq erməni ordusu içərisində başlanan o çaxnaşma, qaçmaq, fərarilik və s. bunu örtbastır eləməkdən ötürü həm də dünyadan dəstək alırıq deyə bir xof yaratmaqdan ötürü gördüyü bir işlərdir. Bizə dəstək verən, adını çəkdiyiniz və çəkmədiyiniz bütün dövlətlərə, mənəvi dəstək verən bütün dövlətlərə təşəkkür edirik, minnətdarlığımızı bildiririk. Azərbaycan xalqı adına, öz adımıza, təşkilatlarımız adına və bugün Azərbaycanda bir milli birlik var. Bugün Azərbaycanda bu milli birliyi də yaradan Azərbaycan milli ordusunun qələbəsidir. Bütövlükdə Azərbaycanda bugün deməli, müsbət istiqamətdə hansı inkişaf varsa, istər əhalinin içərisində, ölkə daxilində, istər xaricdə, bunların hamısı Azərbaycan milli ordusunun qazandığı qələbələrin hesabınadır. Ona görə biz xalqımıza da minnətdarıq, dövlətimizin arxasındayıq, ordumuzun arxasındayıq. Ordu da, bu dövlət də, bu xalqın, bu millətin dövlətidir. Və ordusudur. Mən istəyərim siz sonda bu məsələyə də toxunasınız. Siz həm də Azərbaycan Xalq Hərəkatının təmsil olunursunuz, eyni zamanda Klassik Xalq Cəbhəsi Partiyasının sədrisiniz. Müharibə başlayan gündən, antiterror əməliyyatlar başlayan gündən Azərbaycan müxalifətinin mövqeyi necə oldu və sizin fikrinizcə Azərbaycanda uzun illərdən indiyədək bir iqtidar müxalifət birliyinin Azərbaycan vətəndaşı şahidi oldu mu? 1993-cü ildə İyun qiyamından sonra Əbülfəz Elçibəy Bakını tərk eləyib kələkiyə gedəndə və bir neçə gündən sonraki hadisələr baş verdi sürətlə, batalyonların ləğv olunması başladı Heydər Əliyev hakimiyyəti nəticəsində. O zaman bu məsələlər ciddiliklə bir qarşı durmaya gəlib çatırdı. Vətəndaş müharibəsi təhlükəsi var idi. Baxmayaraq ki, onu sonra aid edirlər ki, ya ki, vətəndaş müharibəsi təhlükəsi əvvəl vardı. Yox, vətəndaş müharibəsi təhlükəsini də, özünü də o zaman hakimiyyətə gələnlər, gəlmək istəyənlər, onlar yaratdılar. O zaman Əbülfəz Elçibəy hakimiyyətdən devrilsə də, Bakını tərk eləsə də, təkidlə, israrla bir qərar qəbul elətdirdi Azərbaycan Xalq Cəbhəsinə. Onda partiya deyildi hələ. Hələ 2 ildən sonra partiya olacaqdıq. Azərbaycan Xalq Cəbhəsi İdarə heyəti, o zaman rəyasət heyəti belə bir qərar qəbul elədi ki, Elçibəyin, ideya da Elçibəyindir, müharibə zamanında və Qarabağ problemi həll olunana qədər, müharibə ilə bağlı, Qarabağ problemi ilə bağlı iqtidar müxalifət söhbəti ola bilməz. Yəni, biz bu məsələdə iqtidarın, baxmayaraq ki, hakimiyyəti devirib, hakimiyyətə gəlib, bu iqtidarın yürütdüyü müharibə siyasətinə uyacaq, onu dəstəkləyəcəyik, onun arxasında duracaq. Bu qərar bizim üçün bugün də keçərlidir. İnşallah gələcək nəsillər üçün də bu qərar keçərli olar. Ona görə ki, vətən, millət, dövlət məsələsində iqtidar müxalifət ola bilməz.
Nə yaxşı ki, bu məsələ həm də 2020-ci ildə 27 sentyabrda müharibənin artıq ikinci mərhələsi, ikinci Qarabağ döyüşləri başlayanda onda hər kəs bu məsələyə uydu və biz həmin qərarımızın qüvvədə olduğunu xatırladıq. İlham Əliyevin də müharibə ilə bağlı, vətəndaş istək və arzularını yerinə yetirməklə bağlı yürütdüyü siyasəti dəstəklədik. Bir gün ondan qabaq başqa siyasət yürüdüyük, bir gün ondan qabaq başqa söz deyirdik. Amma indi müharibədir deyə belə. Hesab elədik ki, bu təkcə bizim Azərbaycan Xalq Hərəkatının, Klassik Xalq Cəbhəsi partiyasının ideyası deyil. Bizdən başqa da 49 partiyada bu məsələyə hə dedi, sonra üstə gəl 2 partiya oldu, 50+1, 50+2 belə oldu və hər kəs bu imtihanda xalqın, millətin, dövlətin, ordunun yanında oldu. Azərbaycan müxalifəti bu məsələdə alnı açıq üzvaq oldu. Və bu məsələdə Azərbaycan müxalifətinin bu mövqeyinə görə də İlham Əliyev xoşbəxt adamdır. Onun belə müxalifəti oldu. Elçi bəyin belə müxalifəti olmadı. İlham Əliyevin müxalifəti mərd müxalifət oldu. Elçi bəyin müxalifəti namərd müxalifət oldu. İlham Əliyevin müxalifəti dövlətçilik imtihanından kəsilmədi. Dövlətin arxasında durdu. Elçi bəyin müxalifəti dövlətçilik imtihanından kəsildi və o dövlətin yanında durmadı. O, başqa mövqe tutdu. Ona görə də xoşbəxtdir ki, İlham Əliyev onun belə bir müxalifəti oldu. Həm də biz də əslində burada bizə bir xoşbəxtlik zat müxalifətə demək doğru deyil, amma biz nə mutlu ki, biz də səhv eləmədik. O vaxtki müxalifət kimi səhv eləmədik və bu seçim doğru seçim oldu.